Salam, hoş gördük hər birinizi. Bu günləri mən çox asan, çox dadlı, ləzzətli, hər kəsin evdə rahatlıqla hazırlaya biləcəyi bir börek hazırlayacağım. Hazırlamaya keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlanmaq üçün öncədən yuduğum 2 dəstə ispanağı yaxşı yuyub doğramağa başlayıram. Çox incə doğramağa ehtiyac yoxdur. Orta qalınlıqda doğrayacağım ispanaqlarımı. Doğradığım ispanakları dərin bir qabın içərisinə əlavə edib 200 qram Holland pendirini rəndələməyə başlayıram. Holland pendirini rəndələyib bitirdikdən sonra marketdə satılan hazır qat-qat xəmir, yəni milföy xəmirini yaymağa başlayıram. Milföy xəmirini kvadrat şəkildə böyük ölçüdə yayacağım. Xəmirimi istədiyim ölçüdə yayıb bitirdikdən sonra yağlı kağız yerləşdirilmiş soba listinin içərisinə yerləşdirəcəm. Kvadrat ölçüdə yaydığım xəmirimi soba listinə yerləşdirdikdən sonra digər xəmirimi yaymağa başlayıram. İkinci xəmirimi də böyük kvadrat ölçüsündə yaydıqdan sonra nazik uzunsov dilimlər halında kəsməyə başlayıram. İkinci xəmirimi uzunsov şəkildə kəsib bitirdikdən sonra soba listinin içərisinə yerləşdirdiyim xəmirin üzərinə doğradığım ispanaqları əlavə edirəm. Doğranmış ispanaqları xəmirin hər tərəfinə əlavə etdikdən sonra 150 qram duzlu pendiri çəngəllə əzib ispanaqların üzərinə əlavə edirəm və 200 qram rəndədən keçirilmiş Holland pendirini də ispanaqların üzərinə səpdikdən sonra uzunsov şəkildə kəsdiyim xəmirləri ispanaqların üzərinə düzməyə başlayacağım. Uzunsov şəkildə kəsdiyim xəmirləri göstərdiyim bu qaydada ispanaqların üzərinə düzürəm.
Xəmirlərin hamısını düzüb bitirdim. İndi isə üzərinə 2 ədəd yumurtanın sarısını çəkməyə başlayıram. Yumurtanın sarısını ehtiyatlı bir şəkildə çəkmək lazımdır ki, üzərinə düzdüyümüz xəmirlər dartılıb əzilməsin. Yumurtanın sarısını çəkib bitirdim və öncədən isitdiyim 200 dərəcəli sobada 20 dəqiqəyə bişirəcəm. Və budur, mənim böyrəyim artıq bişibdir. Çox gözəl, çox möhtəşəm alındı. Əminəm ki, sizlər də sevərək hazırlayacaqsınız. Hazırlayacaq olan hər kəsə öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub bəyənməyi və videolarımı sonundan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.